الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. Muhterem Müslümanlar, mevzumuz yine de İmam Ennevevi'nin Riyad-ı Salihin kitabındandı, Sebir bölümü. Ve bugünleri İmam Ennevevi'nin Sebir bölümünde getirdiği nöbeti bir hadisi geçeceğiz inşallah. Ve bu hadiste olan faydaları kaydedeceğiz. Hadis uzun olduğuna göre birbaşa Azerbaycan dilinde mənaca tərcüməsini oxuyacağım. Ve hadis Müslim'in sahih əsərində keçir, yani sahih hadisdir. Suheyb radiyallahu anhu rivayet edir. Yani bu hadisdə Peygamberimiz sallallahu aleyhi ve sellem bizə əvvəlki ümmətlərdə olan bir hadisəni bizə nəql edir. Ve Suheyb rivayet edir ki, Peygamberimiz sallallahu aleyhi ve sellem demişdir: sizden evvel yaşamış bir halkın padişahı ve onun bir sehirbazı vardı. Sehirbaz qocaldıqda padişaha dedi: mən artık qocalmışam, yanıma bir uşaq göndər, ona sehri öyrədim. Yani bu bizden evvelki ümmetlerde olan bir hadisədir. Bir zalim padişah vardı. Ve bu padişah, indi gelecek ki hadisde, bu padişah özüne ilah deyirdi. Ve insanları özüne ibadet etmeye çağırırdı. Ve hemçinin bu padişahın bir sehirbazı vardı. Ümumiyyətlə sehirbazlar həmişə zalim insanlar, zalim padişahlar sehirbazlardan çok istifadə ediblər. Öz mülklərinin saxlanması üçün. Çünkü sehirbazlar ister fərq eləmir. Sehirbazlar bildiğimiz kimi bazı sehirbazlar cinlerle deməli əlaqəyə girir, onlara ibadet edir, onlara yaxınlaşır ve sehir edir. Bazıları ise demek müəyyən vasitelerden istifadə etməklə, dermanlardan, zəhərlərdən və ya müəyyən bir maddelerden istifadə ederek insanları aldadırlar. Her bir halda sehirbaz zalimdir. Eğer birinci vasitədən istifadə edirsə, yani cinlerden istifadə edirsə, sözsüz ki bu küfürdür. Çünkü cinlere ibadet edirlər onlar. İkincisi isə zulümdür, haksızlıqdır. Ve həmçində padişahlar, yani zalim padişahlar həmişə sehirbazlardan istifadə edirdilər. İnsanları azdırmaq üçün, insanları öz ibadetlerine çağırmak için ve sair özlerinde olan bu gayri adi güya güvvelerini göstermek için ve sair. Yani bu padişahın da bir sehirbazı vardı. Bu sehirbaz qocaldı. Qocalırdı. Ve padişaha haber gönderdi ki benim yanıma bir uşaq gönder, ona sehri öyrədim. Padişah da onun yanına bir gənc gönderdi. Ve sehirbaz ona sehir öyrətməyə başladı. Fikir verin, sehirbaz demedi bir adam göndər. Dedi, məhz mənim yanına bir gənc göndər, uşaq göndər. Neye göre? Çünkü ümumiyyətlə, uşaqlar saf olur. Uşaq ağ vərək kimidir. Yəni, nə öyrətsən onu da götürür. Və həmçində cavan yaşında, yəni cavan yaşında olan bir adama elm öyrənmək daha rahatdır. Yani elm öğrenme her bir halda, yani söhbət şəriət elminden gelir, yani bu mövzudan çıxdıq, şəriət elminden gelir. Elm öğrenme her bir halda demek xeyirdir, faydadır, savab, büyük savabdır. Lakin gənc yaşlarından elm öğrenmek bunun faydası daha çoxdur. Aleykümselam. Ne üçün? Çünkü birinci bunu qeyd edim ki, cavan insan yaşlı insan kimi əzbərləmir. Yəni əzbərləmə qabiliyyəti,
elmi götürmək qabiliyyəti, dərk etmək qabiliyyəti, başa düşmək qabiliyyəti yaşlı insana nisbətən daha yaxşıdır. Və həmçinin cavan insan həmin bu elmi öz həyatında tətbiq etməklə öz həyatının olduğu bərəkətli olar. Ona görə də çalışın, nə qədər cavansız, yəni cavan gənclərə müraciət edirəm, nə qədər cavansız, çalışın bundan istifadə edin. Yəni qocalıq gəlməmişdən. Həmçinin insan yaşlananda nə olur? Yaşlandıqca həyatda da olan problemlər artır, işlər çoxalır, daha çox işlər görməlisən cavan olan vaxta nisbətən. Amma cavan insan isə o qədər də üzərində məsuliyyət olmur, o qədər də işi başqa işlərə qarışmır və bu vəziyyətdə, bu halda elm öyrənməsi daha münasibdir. Amma insan yaşlandıqda isə ailə qurursan, uşaq, ailə və s. işlər artır, işləməlisən, artıq elmdən yayına bilərsən. Çox nadir insanlar olur ki, baxırsan işlə elmi cəm edə bilir. Amma belə isə insan həmçinin bu müraciət edirəm övladları olan qardaşlara. Övladlarınız nə qədər cavandırsa onlara elm öyrədin. Şəriət elmi. Qoy öyrənsinlər. Quran əzbərlətdirin. Sonra hədis öyrədin, ərəb dili və s. Bu kimi elmlərə yönəldin ki, qoy bəhrələnsinlər və sonra həmin o yaşlananda başları qarışsa da dünyəvi işlərə, o cavanlığında öyrəndiyi elmdən bəhrələnəcək. Ona görə də burada fikir versək, demək, həmin bu sehrbaz deyir ki, bir gənc göndər və padşah da onun yanına bir gənc göndərir. Yəni, seçirlər zəkalı, savadlı bir demək, gənc uşağı göndərirlər onun yanına. Və sonra Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə deyir? Gəncin yolunun üstündə, yəni gəncin evindən sehrbazın evinə qədər bir yol var. Bu yolun üstündə bir rahib yaşayırdı. Rahib yəni öz dövrünün ibadət edən insanı, elmli insanı. Yəni bildiyimiz kimi hər bir dövrdə yaşayan insan əgər öz dövrünün peyğəmbərinə iman gətiribsə və həmçində peyğəmbərinin gətirdiyinə, yəni iman gətiribsə və həmçində Allaha şərik qoşmadan ibadət edirsə, bu insan müsəlmandır. Yəni öz dövrünün möminlərindən sayılır. Yəni bu rahib də öz dövrünün elçisinə iman gətirmiş və öz dövründən elçisinə nazil olmuş kitabdan məlumatlı olan bir insandır. Həmçinin rahibdir. Rahib yəni abid insandır. Və bu gəncin yolunun üstündə yaşayır. Və bir gün o gənc rahibin yanına gəlib, onun danışdıqlarına qulaq asdı. Bu rahibin dedikləri onun xoşuna gəldi. Çünki niyə görə? Vəhidən danışır, vəhidir. Çünki vəhi istər-istəməz insana təsir eləyir qəlbinə. İstər Quran ki, Allah Allah bizim Peyğəmbər salsamı göndərdiyi Quran olsun, istər əvvəlki ümmətlərə, hər birində nur var. Dedik ki, Allah Allah Quranda buyurur ki, Tövrat və İncildə də nur var. Və ona görə də gənc qulaq asdı, çünki Allahın kəlamı deyil, insan kəlamı deyil bu, Allahın kəlamıdır. Rahib ona dindən danışdı. Və həmin bu gəncə də yəni fitriyyət, sağlam fitriyyət onu qəbul edir dərhal. Allahın kəlamı olduğuna görə onu xoşuna gəldi. O gündən yəni bu gənc hər dəfə sehrbazın yanına getdikdə yolüstü rahibin yanına gedər və bir qədər orada oturardı. Yəni onun dediklərini dinləyərdi. Sehrbazın yanına gec gəldikdə isə sehrbaz onu döyərdi. Yəni gec gəldiyinə görə döyərdi. Gənc bu haqda rahibə şikayət etdikdə o dedi: Sehirbazdan qorxsan, de ki, ailən məni ləngitdi. Ailəndən də qorxsan, de ki, sehirbaz məni ləngitdi. Yəni, rahib onu yönəldir ki, bəs belə bu cür vəziyyətdən çıx. Yəni, burada əslində yalan olsa da, həm tovriyədir, yəni
həbəsəni, hədisdə bir həbəsəni, yəni məni saxladı. Yəni burada yalan da demiş olmur. Ailəsi də onu saxlayır. Sehrbaz da onu saxlamış olur. Yəni ona öyrətdiyinə görə. Yəni burada təvriyə edir. Həmçinin bu vəziyyətdən çıxır. Və sonra Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi: "Gənc bir müddət beləcə öz işinə davam etdi. Nəhayət bir gün o insanların yolunu kəsmiş böyük və qorxunc bir heyvana rast gəldi. Və öz-özünə belə dedi: Bu gün mən rahibin yoxsa sehrbazın daha üstün olduğunu biləcəyəm." Və bu gənc oğlan bir gün, burada qeyd olunmur hansı heyvandır, və bir gün eşidir ki, hansısa bir heyvan çıxıb insanların yoluna və insanlar bu heyvandan qorxub keçə bilmirlər yoldan. Və gənc oğlan özünə deyir ki, bir daş götürür və deyir ki, indi mən biləcəm, rahib haqlıdır yoxsa düzünü danışır, yoxsa sehrbaz, və neynir? Və dua eləyir. Deyir ki, Allahım, əgər rahibin əməli sənin üçün sehrbazın əməlindən daha sevimlidirsə, onda bu heyvanı öldür ki, insanlar keçə bilsin. Və belə deyib, daşı atır. Və daş da gəlir, elə bir heyvanı elə bir yerinə dəyir ki, heyvan ölür. İnsanlar da öz yollarına davam edirlər. Sonra o, rahibin yanına gəlib, başına gələni ona danışdı. Yəni, gəlir rahibin yanına, başına danışır ki, bax, belə bir hadisə oldu. Rahib dedi, oğlum, bu gün sən məndən daha fəzilətlisən. Yəni, Allah sənin duanı qəbul etdi. Çünki Allah Taala yalnız müttəqi qullarından qəbul edir. Allah Taala demək ki, bu insan, bu uşaq ixlasına görə, yəni baxmayaraq ki, rahib ona öyrətdi, amma bu insan, bu gənc oğlan öz təqvasına görə, Allaha yəqinliyinə görə, imanına görə eyni rahibdən də üstündür. Və çünki Allah onun duasını qəbul etdi. Və buna oxşar başqa hədislər də var. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm həmişə vida həccində məsələn xütbə verir sahabelərə və sonra deyir ki, qoy burada olanlar burada eşitdiklərini burada olmayanlara çatdırsınlar. Ola bilər ki, eşidən, yəni sonra eşidən sizdən daha deməli dərrakəli olsun, daha zəkalı olsun və daha çox bundan istifadə eləsin. Yəni, bu o deməkdir ki, insan ola bilər sən bir insana bir şey öyrədərsən, amma o səndən onu öyrənər və daha da təqvalı olar. Və sonra deyir ki, ona daha fəzilətlisən, sən artıq barəndə güman etdiyim dərəcəyə çatmışsan. Yəni, rahib deyir ki, gəncə, mən sənin barəndə fikirləşirdim, sən artıq mənim düşündüyüm o dərəcəyə çatmışsan. Yəni, artıq imanı tam qəlbində yerləşib səni, bərqərar olub. Və sonra deyir ki, çox güman ki, yaxında sən müsibətə uğrayacaqsan. Yəni, rahib bilirdi ki, padşah bunun dinində deyil, küfür üzərindədir və o əgər bilsə ki, demək bu gənc Allahın dininə iman gətirib, Allaha iman gətirib, ona əziyyət verəcək, bilirdi onu. Və neynir? Deyir ki, başına bir müsibət gəldiyi zaman məni ələ vermə. Və gəncə tapşırır ki, birdən sənə əziyyət verərlər və belə olsa məni ələ vermə. Beləcə gənc Allahın qüdrəti ilə anadan gəlmə körləri, həmçinin cüzam xəstəliyinə tutanları sağaldırdı. Cüzam, yəni dəri xəstəliyinə deyil, dəri xəstəliyi deyirlər. Bu gənc İsa əleyhissalam kimi, yəni əlini sürtüb sağaltmırdı. Dua edirdi Allaha. Yəni Allaha duasıyla. Allahdan dua edib istəyirdi və Allah da sağaldırdı. Yəni, demək, İsa əleyhissalamda möcüzə idi. Yəni, möcüzə bu gəncdə olan isə kəramətdir. Kəramətlə möcüzənin fərqi var.
Möcüzəni Allah Teala ancaq peyğəmbərlərə verir. Və möcüzə belədir ki, məsələn, daimidir. Məsələn, tutaq ki, İsa aleyhissalam Allah Teala buna möcüzə olaraq vermişdi ki, bu əlini sürtürdü. Anadan gəlmə kör insana həmin insan sağalırdı. Cüzam xəstəliyinə sürtürdü, cüzam xəstəliyi olan sağalırdı. Ölüyə ölü dirilirdi. Və yaxud Musa aleyhissalamın möcüzəsi. Əsası onun daim hər dəfə atanda, məsələn, Allah istədiyi vaxt neydi, ilana dönürdü. Əlini salıb cibinə çıxardırdı, işıq saçırdı. Bunlar möcüzədir. Bunu Allah Teala verir ki, demək, öz peyğəmbərlərini təsdiqləmək üçün. Bir də var kəramət. Kəramət isə Allahın övliyalarına verilir. Yəni, övliya, yəni Allahın sevib himayə elədiyi insanlar. Sevib qoruduğu. Və bu insanlara, insanlar bu dərəcəyə necə çatmışlar? Vəli dərəcəsinə öz təqvaları ilə. Təqva Allahdan qorxmaqları ilə, ixlasları ilə. Yoxsa bidət və şirkləri ilə deyil. Məsələn, indi bir çox insanlar evliyalıq iddia edirlər. Filankəs evliyadır. Gedirsən əməllərinə baxsan küfür, küfür, şirk, bidət. Dindən heç bir şey əməl eləmir. Amma soruşanda deyir, mən evliyayam. Əhli, mən demək, nəyəm, seyidəm və s. Və başlayır insanların birini, uşağa buna tüpürür, sağaldı, buna filan şey deyir. Yəni, bunlar sözsüz ki, heç biri kəramət deyil. Kəramət, birincisi kəramət Allahdan istəyəndə olur. O demək deyir ki, həmişə olur. Məsələn, bizim indiki özünü iddia edənlər baxırsan ki, daim deyir ki, nə vaxt mən nə bilim filan şeyə tüpürəndə bu düzəlir. Misal üçün. Amma kəramət belə deyil. Kəramət Allahdan istəsən verir, amma verməyə də bilər. Yəni, Allahın istəyi altında istəsə verir, verməyə. Amma və həmçində həmin insanın özü də din sahibi olur. Təqvalı insan olur. Təqva sahibidir. Baxsan, duası qəbuldur, qəbul olur. Və yaxud hansısa bir bu cür olur. Aydın olur deyəcək. Deyəcək ki, sahabələrin dövründə də olub. Kəramət. Məsələn, sahabələr azıblar, onlardan birinin əsası işıq saçıb gecə qaranlıqda. O demək deyir ki, həmişə onun əsası gecələr işıq saçıb. Bir dəfə olub bu hadisə. Bu hadisələr, yəni bir dəfə olur Allaha dua edəndə, Allaha dua edəndə, Allaha qayıdanda. Və bu gənc də belə idi. Yəni, bu gənc Allaha dua edirdi. Yəni, bunun yanına xəstə gələndə Allaha dua edirdi. Allah da bunun duasını qəbul edirdi. Və ona görə də Peyğəmbərimiz s.ə.v. buyurur ki, beləcə gənc Allahın qüdrəti ilə anadan gəlmə körləri, cüzdan xəstəliyinə tutanları sağaldır. Ha belə digər xəstəliklərə mübtələ olan insanları müalicə edirdi. Yəni, Allahın izni ilə. Padşahın yaxın adamlarından kör olan birisi bundan xəbər tutduqda çoxlu hədiyyələr götürüb gəncin yanına gəlir. Deməli, padşahın, həmin bu zalim padşahın bir işçisi var, yaxını var və o da kör olub. Və eşidir ki, demək, bu gənc, belə bir gənc var, Allaha bu sağaldır insanların, insanlar bunun yanına gedir, şəfa tapır. Və bir hədiyyə götürüb gəlir bunun yanına. Və deyir ki, əgər mənə şəfa versən, bunların hamısını sənə verərəm. Gənc görün nə deyir ona. Mən heç kəsə şəfa vermirəm. Mən heç kəsə şəfa vermirəm. Şəfa verən yalnız Allahdır. Əgər Allaha iman gətirsən, ona dua edərəm və o da sənə şəfa verər. Fikir verin, gənc necə cavab verdi ona. Və ümumiyyətlə, qardaşlar, bu məqamda mən qeyd etmək istəyirəm ki, yəni indi sözsüz ki, həkim qardaşlarımız da var. Həmçinin bəzi qardaşlarımız baxsa ruqya eləməklə məşğuldur. Ümumiyyətlə həkimlər, həmçinin ruqya edənlər, bu insanlar gərək öz xəstələr bunlara müraciət edəndə onları Allaha yönəltsinlər. Yəni özlərinə deyil. Ay mən belə güclü həkiməm, mən nə bilim uzmanam, filan yerdə təhsil almışam, filan diplomlarım var. Bunlar hamısı heç biri şəfaya səbəb deyil. Səbəb olan Allah, Allah dala edir. Allah verir şəfanı. Sən isə yalnız öz bacardığını edirsən, öyrənin Allahın sənə verdiyi elmdən. Onun görə insan, həkim, həmçinin ruqya edən və s. gərək insanları
Allah'a yönelsin. Allah'a yöneldin. Özünüze değil. Allah'a yöneldin. Allah'a tevekkül edesinler. O insanlar Allah'tan istesinler. Ve ona göre de bu çok önemli meselelerden biridir. Senin qeyd edeyim. Ve sonra ne olur? Həmin, deməli, bundan sonra həmin adam iman gətirir. Yəni, padişahın bu köməkçisi Allaha iman gətirir. Allah da ona şəfa verir. Yəni, oğlan, gənc oğlan dua edir, Allah da ona şəfa verir. Sonra bu adam padişahın yanına gəldi və həmişəki kimi öz yerində oturdu. Padişah ondan sənə gözlərini kim qaytardı deyə soruşdu. O da Rəbbim deyə cavab verdi. Padişah ondan sənin məndən başqa Rəbbim mi var? Deyə soruşduqda adam mənim də Rəbbim, sənin də Rəbbin Allahdır deyə cavab verdi. Çünki iman gətirib. Padişah onu həbs edib gəncin yerini söyləyənə dək ona işgəncə verdi. Gənci padişahın huzuruna gətirdilər və padişah ona dedi: "Oğlum, demək sənin sehrin anadan gəlmə körləri və cüzdan xəstəliyinə tutulanları sağalacaq həddə çatmışdır. Sən filan filan işlər görürsən, elə deyilmi?" Yəni, padişah elə bilir ki, bu həmin o sehirbaz onu öyrədib. Və fikirləşir ki, bu artıq məndən xəbərsiz bu işlərlə məşğuldur. Və sonra oğlan gənc nə deyir? "Mən heç kəsə şəfa vermirəm. Şəfa verən yalnız uca Allahdır." Padişah onu da həbsə atıb, rahibin adını verənə dək ona əzab verdi. Sonra rahibi dərhal padişahın huzuruna gətirdilər və ona dinindən dön dedilər. Lakin o bundan imtina etdi. Onda padişah mişar gətizdirdi və onu başının tən ortasından mişarlayıb iki hissəyə böldülər. Sonra padişahın yaxın adamını onun huzuruna gətirdilər. Yəni gözü kör olan, sonra sağalan. Gətirdilər və ona dinindən dön dedilər. Lakin o bundan imtina etdi. Onda padişah mişar gətizdirdi və onun başının tən ortasından mişarlayıb iki hissəyə böldülər. Və demək, qardaşlar, burada bir şey qeyd edeyim. Yəni bu buradan, yəni bizim ümmətə, ümmətlərə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, deyir, "İnna Allaha təcavvəzə ən ümməti əl-xata vəl-nisiyyənə və məstukrihu aleyhi." Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, həqiqətən Allah mənim ümmətimə səhvən, unudaraq və həmçində məcbur edilərək edilən günahları bağışlayır. Yəni bu bizim ümmətin üstünlüyüdür. Bizim ümmətin fəzilətidir. Görsən, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, "Təcavvəzə ən ümməti," mənim ümmətimdən. Amma əvvəlki ümmətlərdə belə olmuyub. Və bizim ümmətin üstünlüyüdür bu. Ona görə də bəzilərdə deyəndə ki, cahillik üzrdür, misal gətirir bizə. Deyir, niyə görə məsələn Peyğəmbər sallallahu aleyhi ve sellem dövründə yaşayırdılar insanlar olub ki, məsələn onlar da bilməyiblər. Məsələn, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin atası, anası, bunlar da küfür üzərində ölüb, şirk üzərində ölüb, amma cahilliyinə görə üzürlü sayılmayıblar. Cavab odur ki, bunlar, bu insanlar bizdən əvvəlki ümmətləridir. Bizim ümmətə verilən üstünlük onlara verilməyib. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nə dedi? "Təcavvəzə ən ümməti əl-xata və nisyan və məstukrihu aleyhi." Və bu bizim ümmətin xüsusiyyətidir. Necə ki, Qurana baxsaq, məsələn, Kəhf surəsində o gənclər, mağarada gizlənən gənclər, onlar nə deyirlər? Deyir ki, əgər padişah bizi, onlar da iman gətirir, sonra qaçırlar, deyirlər, əgər padişah bizi tutsa, ya məcburən dininə göndərəcək, ya da öldürəcək, yəni biz nicət tapmarıq, yəni bizə əzab verəcək. Yəni fikir versin, onlara da hətta məcburən, yəni küfür etmək və s. bu bağışlanmırdı. Əvvəlki ümmətlərə bağışlanmırdı. Amma bu ümmətə bağışlanır. Yəni bu ümmətə əgər kimsə demək hansısa bir məcbur edilərək kimsə tərəfindən küfür bir söz söyləməyə məcbur edilsə və yaxud
əməl etməyə, yəni bir şirk əməl, küfr əməl edilməyə məcbur edilsə və o qəlbi imanla dolu olduğu halda bunu edərsə nə olar? Demək Allah Teala onu bağışlayar və bu onun üçün günah sayılmaz. Necə ki Allah Teala demək Nəhl surəsinin 106-cı ayəsində Allah Teala buyurur ki: "Mən yekfur billahi min ba'di imanihi illa man ukriha wa qalbuhu mutma'innun bil imani walakin man sharaha bil kufri sadra fa alayhim ghadabun min Allahi wa lahum azabun azim." Allah Teala deyir ki, qəlbi imanla sabit qaldığı halda haqqı danmağa məcbur edilən kəslər istisna olmaqla, kim iman gətirdikdən sonra Allahı inkar etsə və qəlbini küfrə açsa, Allahın qəzəbinə düçar olar, onlar üçün böyük bir əzab vardır. Yəni bu ümmətə Allah Teala, bu bizə Allahın, bu burdan biz göstəririk, uca Allahın bizim ümmətə olan rəhməti, mərhəməti. Həmçində cahillik də belədir. Səhfən etdiyimiz əməllər də belədir. Səhfən edirik, görürsünüz və bunu nə edirik? Allah Teala buna görə bizi cəzalandırmır. Və həmçində Bəqərə surəsinin son ayələri. Allahumma la tu'akhizna in nasina aw akhtana. Allahım, unutduğumuz zaman və ya səhv etdiyimiz zaman bizi cəzalandırma. Və bu ayənin təfsirində nə deyir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dedi ki, Allah Teala dedi ki, artıq etdim. Yəni belə də etdim. Və ona görə bu deməli hədislər həmçinin bizim ümmətin fəziləti, bizim ümmətin üstünlüyü digər ümmətlərdən görsənir. Çünki niyə görə? Demək, məcburən bizdə edilən, məcbur edilərsə əgər bir insan küfrə, həmin insan ona görə İslamdan çıxmır, yəni qəlbə əgər imanla dolu olarsa, demək, İslamdan çıxmır və günah buna görə günah qazanmır. Və sonra demək daha sonra gənci gətirdilər. Yəni gənci gətirdilər padşahın yanına. Və ona da dinindən dön dedilər. Lakin o dönmədi. Onu da baş üstünə. Lakin o dindən dönmədi. Və lakin o deməli onda padşah onu əskərlərindən bir neçəsinə təhvil verdi. Yəni bunu öldürmür. Bunu əskərlərindən bir neçəsinə təhvil verir və deyir ki, onu aparın filan dağa qaldırın. Elə ki o dağın zirvəsinə çatdınız, dinindən dönməzsə, yəni ona təklif edin dinindən dönməyi. Dinindən dönməzsə onu oradan aşağı atın. Padşahın adamları onu aparıb dağa qaldırdıqda o belə dua elədi. Yəni həmin o gənc dua edir. Allahım, özün istədiyin kimi məni bunların əlindən qurtar. Allahum məkfinihim bimə şi'tə. Bu duanı həmçinin, qardaşlar, yəni hansısa bir zalim insanların əlinə düşmüş və s. O halda deyilən dualardan biridir. Allahum məkfinihim bimə şi'tə. Allahım məni Allahın özün istədiyin kimi məni bunların əlindən qurtar deyə dua etdi. Bu zaman dağ sirkələndi və padşahın adamları dağdan yerə düşdülər. Gənc isə qayıdıb padşahın yanına gəldi. Gəlir təzdə padşahın yanına. Görün insan həmin gəncdə olan himməyə baxın. Yəni Allahın dinini təbliğ eləmək və s. Və padşah soruşdu, səninlə gedən adamlar necə oldu? Gənc dedi, Allah məni onlardan xilas etdi. Padşah yenə onu adamlardan bir neçə təhvil verib, dedi, onu bir gəmiyə mindirib dənizin ortasına aparın. Əgər dinindən dönməsə, onu dənizə atın. Padşahın adamları dərhal onu apardılar, gənc yenə bu duanı etdi. Allahum məkfinihim biməşiyyətə. Allahım, özün istədiyin kimi məni bunların əlindən qurtar, deyə dua etdi. Bu vaxt gəmi yırğalandı və əskərlər dənizə düşdü, boğuldular.
Genç ise yeniden kaydı padişahın yanına geldi. Padişah soruştu. Seninle gelen adamlar necə oldu genç? Genç dedi. Allah beni onlardan xilas etti diye cevap verdi. Sonra devam edip dedi. Genç deyir. Sen benim emrimi yerine getirmeyince beni öldürebilmeyeceksin. Yani sen bir halda beni öldürebilirsen ki benim bir emrim var, bir buyruğum var onu eylesen. Padişah nedir emrin diye soruştukta genç belə dedi. Halkı bir yere topla, yani insanları bir yere topla. Beni de bir ağacın gövdesinden çarmıha çek. Sonra ok kabımdan bir ok götür ve onu yayın ortasına koy. Sonra belə de. Bu gencin Rəbbi Allah'ın adıyla ve oku at. Eğer belə etsen beni öldürebilirsin. Padişah cemaati meydana topladı. Genci de bir ağacın gövdesinden çarmıha çekti. Sonra da onun ok kabından bir ok götürüp onu yayın ortasına koydu ve dedi. Bu gencin Rəbbi Allah'ın adıyla ve oku attı. Ok gencin gicgahına battı. Genç elini gicgahına koydu ve canını tapşırdı. Bunu gören cemaat, biz bu gencin Rəbbinə iman getirdik dedi. Yani genç bunu eləməkdə esas məqsədi insanları yani Allah'a yönetmeydi. Burada arkadaşlar bir tane de bir şey fayda da var. Diyor ki bunu Şeyh Hüseyin de qeyd edir. Deyir ki, fikir verirsiniz mi? Bu uşağın dəvətinin nəticəsi öləndən sonra oldu. Yani ölənə kimi bu bir nəfəri, çox az adam dəvət eləmişdi. Ona göre de arkadaşlar, yani dəvətin bərəkəti şərt deyil ki, insan sağlığında olsun. İnsan öləndən sonra da ola bilər. Ola bilər insan elə bir dərs deyər, elə bir kitab qoyar, elə bir dəvət aparar ki, o özü vəfat edən sağlığında məsələn onun kitabını o qədər də insanlar və yaxud onun dəvətinə o qədər də önəm verməz, amma o dünyasını dəyişəndən sonra onun dəvəti sürətlə yayılar və sair. Aynı onu deyəcək. Yəni buradan görsənir ki, yəni heç vaxt əgər sən ailədə təksən, qəbilədə təksən, kənddə təksən, elə qardaşlarımız var ki, bir kənddə bir nəfərdir. Və sıxılır. Deyir ki, heç kim yoxdur, heç kimi dəvət edə bilmirəm. Heç kim mənə qulaq asmır, məni təkliyiblər və sair, qəribçiliyə salırlar. Yəni belə insanlar sıxılmasınlar. Belə insanlar sıxılmasınlar. Yəni ola bilər sənin sən dəvəti verilə, sən öz əxlaqını göstər. Sən öz doğru yolu tut və davam elə. Ola bilər sənin dəvətin sən vəfat edəndən sonra olar. Sənin övladların və sair. Və yaxud sağlığında elə bir insana dəvət edərsən ki, bir dənə insan olar və o insan sənin davamçın olar. Yəni bu rahibin fikrisi bir dənə gənci bu gənci doğru yola yönəlməsinə səbəb oldu və bu gənc bütün xalqın doğru yola gəlməsinə səbəb oldu. Ona görə də dəvətin bərəkəti tək insan sağlığında deyil, sağlığından sonra da ola bilər. Və sonra demək ki, insanlar deməli, yani cemaatin hamısı iman getirdi. Onda padişah yolların başında xəndəklər qazılmasını əmr etdi. Bu xəndəklər, ümumiyyətlə bu xəndək sözü həmçinin Buruc surəsində keçir. Buruc surəsində. Və bu hədisi həmçinin bir çox təfsir alimləri Buruc surəsinin təfsirində də gətirmişlər. Və bu Buruc surəsində nəzərdə tutulan o orada da xəndək sahibləri anlatdı. Qutilə əshabul-uxdud. Xəndək sahibləri məhv olsun. Ən-nəri zətil-vaqud. Yəni o xəndək ki, onlar ora odun doldurdular və yandırdılar. Bu xəndək barədə bir çox təfsir var. Onlardan biri də yəni ən belə güclü olan budur ki, bu hədis onu açıqlayır. Yəni bu hədis onu açıqlayır ki, həmin o ayədə də onlar qəsd olunurlar. Yəni məhz demək həmin bu xəndək sahibləri qəsd olunur. Və deməli Allah da buyurur ki, Ən-nəri zətil vəqud, İzhum əleyhə qu'ud.
Yani onlar o hendeklerin başında oturup وَهُمْ عَلَى مَا يَفْعَلُونَ بِالْمُؤْمِن۪ينَ شُهُودٌ. Onlar müminlere yani verdikleri işkenceleri seyredirdiler. Ve bu padişah emredir ki, demek yolların başında hendekler kazılsın. Bəli. Deməli ha. Onda padşah yolların başında xəndəklər qazılmasını əmr etdi. Dərhal xəndəklər qazıldı. Və bu xəndəklərdə od qalandı. Sonra padşah dinindən dönməyən hər kəsi zorla oda atın ya da onu oda girməyə məcbur edin dedi. Padşahın adamları da onun əmrini dərhal yerinə yetirdilər. Nəhayət qucağında körpəsi olan bir qadını xəndəyin başına gətirdilər. Yəni bu xəndəyin başına gətirənlərdən biri də bir qadındı, qucağında uşaq. Qadın dinindən dönmək istədikdə uşaq dedi. Yəni qadın tərəddüd eləyir ki, uşağa görə sən atım özümü xəndəyə atmayım. Bu vaxt uşaq Allah Taala uşağı danışdırır və uşaq deyir ki, anacan səbir et. Çünki sən haqq yoldasan. Yəni Allah Taala uşağı danışdırır. Yəni bu uşaq əvvəl yəni qeyd elədiyim hədislərdə keçən, yəni uşaq ikən danışan deməli Allahın möcüzələrindən biridir. Yəni bu uşaq südəmər uşaq olur, kiçik olur, südəmər bir uşaqdır. Anası tərəddüd edir. Tərəddüd edir ki, görəsən atım özümü oda yoxsa atmayım, uşağa baxır və uşaq bu vaxt Allah Taala uşağı danışdırır. Yəni Allahın bu həmçinin qüdrətinə və möcüzəsinə dəlalət edir. Və uşaq da anasına bildirir ki, sən haqq yoldasan. Haqq ve kadın da özünü atır. Hədis bu kadar arkadaşlar. Hədis Müslim rivayet etmiştir. Həmçinin bu hədisdə gördüğümüz kimi, yəni burada əsas uşağın, hətta südəmər uşağın belə öz anasına anacan səbir et deməsidir. Yəni əsas budur. Fikir verirsiniz mi? Və bu həmçinin hədis demək dəlalət edir ki, insan dininə görə dünyada hansısa bir çətinliklərlə üzləşərsə səbir etməlidir. Çünki sözsüz ki, gözəl aqibət sonda möminlərindir. Və əgər insan dininə görə əzab verilərsə, əziyyət verilərsə və buna görə ölərsə şəhid olar. Şəhid olar və əgər sağ qalarsa böyük bir savab, yəni səbir etdiyinə görə böyük bir savab qazanmış olar. Bu qədər qardaşlar, Allah Taala bizi eşidiyi faydalardan etsin. Allah Teala bizi bu dində sabit etsin. Allah Teala bizə və xalqımıza, müsəlmanlara bu dünyada və axirətdə afiyət versin. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və ashabihi ecmaîn.